Bilirsiniz ki, axır son dönemdə Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirlərinin iki dəfə telefon danışığı olub və bir neçə gün əvvəl həm də Prezident İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel ilə də telefon bağlantısı olub, danışığı olub və təbii ki, bu müzakirələrdə ilk növbədə sülhün müqəddəratı həllini tapır. Murad bəy, məsələn sizdən başlayaq ilk növbədə, çünki çox aktual məsələdir və sülhün intizarında hamımız varıq və eləcə də bu vəziyyətdə biz həm də qarşı tərəfin anlaşılmaz yanaşmalarının da şahidi oluruq. Bilirsiniz ki, bir neçə gün əvvəl artıq sərhəd bölgəsində yenə də erməni təxribatı baş verdi, yenə də sakitlik bozuldu və ümumiyyətlə, bax, burada tərəflərin mövqeyini necə dəyərləndirmək olar. Bax, Azərbaycan tərəfi deyir və dediyinin arxasında durur. Yəni, biz sülhə hazırıq. Həm də Prezident İlham Əliyev Şarim İçədə də bildirdi ki, Azərbaycanın bu proseslə bağlı heç bir boşluğu yoxdur. Biz tam şəkildə hazırıq, həm də işçi qrupların formalaşması da lazımı qaydada bizim tərəfimizdən təmin olunub. Ermənistan tərəfindən biz nə görürük, nə gözləyirik? Tamamilə doğru dediniz ki, Azərbaycanın mövqeyi hər zaman açıq, səmimi və bəyan elədiyi təkliflərin arxasında daimi dayanıb. Biz gördük ki, müharibə bitəndən sonra Azərbaycan imzaladığı bütün sənədlərə sadiqdir. Azərbaycan tərəfin verdiyi bütün bəyanatlara sadiqdir və bugünkü günə qədər də onun arxasında dayanıb. Amma təəssüflər olsun ki, əks tərəfdən biz bunları görmürük. Dəfələrlə biz bilirük ki, 10 noyabr 2020-ci ildə imzalanan üç tərəfli bəyanata əsasən Azərbaycan tərəfi bütün şərtləri yerinə yetirib. Amma Ermənistan tərəfi hələ ki hindiyənə qədər Qarabağ ərazisində yerləşən silahlıları çıxartmayıb. Yəni o şərtləri yerinə yetirməyib. Bugünləri sülhdən danışırıqsa, Azərbaycan tərəfi dəfələrlə sülhlə bağlı bəyanatları verib, son dəfə biz eşitdik erməni tərəfindən müəyyən siqnalları. Azərbaycan tərəfi yenə də 5 prinsip irəli sürdü. Bu 5 prinsip beynəlxalq qanunvericiliyə əsaslanan 5 prinsipdir. BMT-nin əsaslarına, ATƏT-in əsaslarına formalaşmış, iki ölkə arasında formalaşmış münasibətlərə əsaslanan bu prinsiplərdir. Və bu günlərdə Azərbaycan tərəfi açıq-aydın bəyan elədi ki, istər sülh müqaviləsini imzalamaq üçün, onun sənədi hazırlamaq üçün Azərbaycan nümayəndə heyəti, komissiyanın Azərbaycan tərəfindən olan nümayəndə heyəti artıq hazırdır. Sərhədlərin müəyyən olunması ilə bağlı Azərbaycanın milli komissiyası, bizim tərəfindən olan komissiyasının tərkibi hazırdır. Amma biz erməni tərəfindən bunu görmürük. Bir neçə müddət bundan əvvəl Azərbaycan prezidenti bəyanatında bildirmişdi ki, bəli, biz 10 noyabr razılaşmasına əsasən sonradan bir çox istər Moskva görüşlərində, istər Brüssel görüşlərində kommunikasiyaların açılması ilə bağlı məsələlər müzakirə eləmiş, erməni tərəfi də razılığını verib. Amma bugünkü günə qədər Azərbaycan tərəfi Zəngəzur koridoru ilə bağlı işin böyük bir hissəsini bitirib və erməni tərəfindən sərhəddə olan koordinatları gözləyir. Hansı zaman Ermənistan tərəfi o koordinatları verəcək ki, bizim xəttlər gəlib onun üstə çıxmalıdır. Yenə də cavab yoxdur. Və burada istər Ermənistanın və mən hesab edirəm ki, Ermənistanın daxilində olan müəyyən qüvvələrin təsiri var. Ermənistanın kənarında olan diasporanın bu işə mənfi təsiri var. Və bəzi-bəzi dövlətlərin də o cümlədən hansılar ki, istəmirlər ki, Cənubi Qafqazda sülh yaransın. Günləri Cənubi Qafqazda sülhün əsas tərəfdarı Azərbaycan və Türkiyədir. Türkiyə öz növbəsində açıq aydın Ermənistanla mövqelərini açıq qoyub ki, sərhədləri də açmağa hazırıq, diplomatik münasibətləri də bərpa eləməyə hazırıq bir şərtlə. Azərbaycanın razılığı olmaqla, yəni Azərbaycanla bütün bu məsələləri həll eləməklə, Zəngəzur koridorunu açmaqla Türkiyə tərəfi də bu sülh müqaviləsinə qoşulur. Amma təəssüflər olsun ki, Ermənistan rəhbərliyi müxtəlif bəhanələrlə hər dəfə konkret məsələ gəlib çatanda müxtəlif bəhanələrlə başlayırlar bu məsələdən yayınmağa. Amma ölkə, belə deyək, erməni vilayətində yaranmasında iştirak etdilər yaxından, onları silahlandırdılar, onları hazırladılar və bundan sonra nələr baş verdi biz bilirik. Amma günün bu günündə də yenə o imperialist qüvvələr onlara rəvac verirlər. Baxın, məsəl üçün Parisin meri xanım Hidalgo, An Hidalgo
3 gün, 4 gün bunu, aynı 22-sində səhv etmirəmsə, Paris'de demək böyük bir təmtəraqlı bir məclisdə çıxış edərək, yenə ermənilərin qarşısında təzim etdi, baş əydi ki, biz onlara borcluyuq. Fransada yaşayan ermənilər güya böyük bir həyat enerjisinin daşıyıcıları olaraq Fransa xalqına böyük xidmətlər göstəriblər və biz o borcu ödəməliyik. Və bu borcun ödənməsini xanım Hidalgo necə anlayır? Deyir ki, mən bu yaxınlarda Ermənistana səfər edəcəm və oradan da Qarabağa dəyəcəm. Gedəcəm, Qarabağa gedəcəm. Həm də biz Qarabağın qondarma ölkəsini tanımalıyıq. Bəli, biz burada dünya azərbaycanlılarının 5-ci qurultayını keçiririk. Bu bizim haqqımızdır. Bu bizim milli planlarımıza uyğun bir tədbirdir və cənab prezident həqiqətən də orada böyük qürur hiss elədi ki, bu zəfər qurultayıdır. Çünki biz yeni dönəmə qədəm qoyuruq. Və həm xalqımız formalaşıb, həm milli ruhumuz güclüdür, həm dünyaya göstərmişik ki, biz sivil xalqıq, biz heç kəsə təhdid törətmirik. Və bu məqamda ermənilərin o bir yığım, nə bilim, bir dəstə o Qarabağda yaşayan erməni orada hayküy qaldırıblar ki, biz bəyanat veririk və s. O sizin probleminizdir, sizi indi eşidən yoxdur. Qarabağ Azərbaycan torpağıdır və orada baş verənlər bizə aiddir, Ermənistana aid deyil. Və xanım Hidalgo buradan deyir ki, bəli, biz Qarabağı tanıyacağıq. Bax, budur o proseslərə, necə deyim, özünə məxsus o dağıdıcı qatqını əlavə eləyənlər ki, bunlara rahat oturmağa qoymurlar. Və bunlar yəqin ki, dəstək almaqla bərabər həm də hansısa imkanlara ümidlidirlər, onu umurlar. Çünki xanım Hidalgo həm də deyir ki, biz, bəli, biz maliyyə dəstəyi də göstərəcəyik. Özə kimlərə? Güya o hadisələrdə iştirak etmiş veteranlara. Birisi söhbət kimdən gedir də? Yəni, Azərbaycan, deyincə Azərbaycanlıların qanını tökən dırnaq arası veteranlardan gedir ki, bunlar sırf teröristlərdir, bunlar yaraqlılardır və bunlar cinayətkarlardır. Murad müəllim, bax, bu proseslərdə əlbəttə ki, onlar bir dəfə, iki dəfə təxribatlara yol atdılar. Məsəl üçün, xanım Pekres, prezidentliyə namizət gəldi, xəlvəti, ayaqları əsə-əsə, ürəyi əsə-əsə gəldi, keçdi. Azərbaycan torpağına səssiz səmirsiz oradan çıxandan sonra artıq bəlli oldu ki, bu orada olub. Əgər belə siz sağlam bir misiyanı daşıyırsınızsa, niyə xəlvəti, oğru, sayağı gəlib gedirsiniz ora? Açıq-aşkar deyin ki, biz keçmək istəyirik. Azərbaycan dövlətindən icazə alan. Azərbaycan dövləti bunu sizə imkan verər. Həm də imkanı yaradar ki, gəlib gedəsiniz, eyvi yoxdur, nə olar, görüşün. Görüşlərinizi keçin, amma siz hansı niyyətlərlə gəlirsiniz? Bax, bu niyyətlərin qarşısını almaq indi bizim üçün əsas məsələdir. Və həm də biz çalışmalıyıq ki, faktiki olaraq torpaqlarımızda baş verən proseslərin hamısından xəbərdar olaq. Ona görə cənab prezident burada vurğulayır ki, ora gəlib gedənlərin adına, familiyasına qədər hər şeyi bilirik. Haçan gəlirlər, haçan gedirlər və s. Deməli, biz əlavə tədbirlərimizlə həyata keçirməliyik, deyilmi? Tamamilə doğrudur. Tofiq müəllim, bu məsələləri araşdırarkən biz gəlib biraz tarixə gedək. Ümumiyyətlə, bu Ermənistanı bir dövlət kimi, yaradanlar kimi idi. Həmən o imperialist qüvvələr idi. 200 il bundan əvvəl ABŞ idi, Fransa idi, Rusiya idi və s. Və onlar onu bir bufer ölkə kimi Türkiyənin qarşısını almaq üçün yaratmışdılar. Və 200 il onları, o erməniləri, həmən o tərbiyəni də onlar həyata keçirmişlər Türkiyə qarşı. Həmən o genosid olmayan bir genosid ideologiyasında onlara yer edənlər həmən o imperialist qüvvələr olmuşdu. Bir nümunəni gətirim sizə, mən hər zaman xoş deyirəm bu nümunəni deməyə. Sovet dövri 1960-cı illərdə siz də mən də yaşamışıq bu dövri. Biz bilirdik ki, komünist dövründə necə bu millətlər arası münasibətlərə çox ciddi yanaşılırdı. Necə oldu ki, SSR-in politbürosu icazə verdi 60-cı illərdə Ervanda belə bir panteon tikməyə. Genosidlə bağlı. Bunlar hamısı təbliğat idi Türkiyə qarşı. Və bu günləri isə Azərbaycan həmən o məsələnin qarşısını alıb, dağıdıb, yeni reallıq yaradıb. Artıq Ermənistan bir bufer ölkə kimi həm Azərbaycana və əsasən də artıq güclənmiş böyük bir Türkiyə qarşı heç bir güc göstərə bilmir. Amma o töküntülər qalıb, siz deyirsiniz, Pekreslər və s. Nəinki Pekreslər, ondan daha da böyük qüvvələr var idi. Dünənləri Amerikan prezidenti yenə saxta genosidin adını çəkir. Baxmayaraq ki, Azərbaycan Xarici İşlər Naziri bu məsələ münasibətini bildirdi. Çox yaxşı da münasibət yerindəcə, bildirdi. Bəli, və lazımı qayrıdır. Çox yaxşı bir məqama toxundular ki, bu, indiki həssas məqamda ki,
Türkiye ile Ermenistan münasibetlerin bərpa olması məqamda o sözün işlenmeyen mənası nedir? Ve ümumiyyətlə Amerikan prezidenti özü hüquqşünasdır. O özü gözəl başa düşür ki, genosidlə bağlı konvensiya 2. Dünya Müharibəsindən sonra qabul olunur. Ve ondan qabaq olan hadiseler o şamil ola bilmez. Qəti sürətdə ola bilmez. Hətta Almanların Yahudilərə qarşı törətdiyi o hadiseler, soyqırımı da Yahudilər genosid adlandırmırlar, Holokost deyirlər ona. Ama buna bakmayarak yenə də o sözü işlədirlər. Yani o qüvvələr var, ama o qüvvələrin karşısını bizden almalıyıq. Bəli, güclü bizim ordumuzla. Bizim güclü ordumuz hələ bir reallıqdır ki, onunla hamısı hesablaşmalıdırlar. Paralel olarak, əlbəttə ki, siyasi platformalarda öz fəaliyyətimizi aparmalıyıq. Diasporalardan işlerimizi görməliyik. Və hesab görüləsi işlerimiz çok güzel. Bəli, vaxt getdikcə, həmən o qüvvələr ki, hansılar ki, bugün Ermənistana təsir göstərilir, özləri de getdikcə hiss eləyəcəklər ki, və xərclədiyi vəsaiti görəcəklər ki, bu artıq nəticə vermir və yavaş-yavaş çəkinməyə başlayacaqlar.